Salam, Reopen Media'nın Renews Haber kanalı canlı yayıma başlayır. Studiyada Diana Karapetyan işleyir. Bugünkü buraxılışımızda diqqət mərkəzində olan əsas mövzu bugün səhər saatlarında baş vermiş və beynəlxalq gündəminin bir nömrəli məsələsinə çevrilmiş İran-İsrail silahlı qarşıdurmasıdır. Hazırda bölgədə gərginlik sürətlə artır. İsrailin bir neçə strateji nöqtəyə endirdiyi hava zərbələrindən sonra İran ordusu itkilər verib. Müxtəlif səhələrində fövqəladə vəziyyət elan olunub. İsrail tarixinin hədələci nöqtəsindədir. Bunu İsrailin baş naziri Benjamin Netanyahu deyib. O qeyd edib ki, əməliyyatın məqsədi İranın nüvə infrastrukturuna, İranın balistik raketi zavodlarına və İranın hərbi imkanlarına zərbə endirməkdir. İran prezidenti Məsud Pezeşkan, İsrailin İran ərazisində endirdiyi zərbələrə görə güclü cavab veriləcəyini deyib. O, öz müraciətində xalq ölkə rəhbərliyinə inanmağı və birliyə səsləyib. O qeyd edib ki, İsrail bu hərəkətinə görə peşman olacaq. Türkiyə İsrailin İrana qarşı hücumlarını qınayır. Recep Tayyip Erdoğan bildirib ki, İsrailin İrana hücumunun beynəlxalq hüquqa məhəl qoymayan açıq-aşkar təxribat adlandırıb. Erdoğan'ın sözlerine göre İsrail Baş naziri Benjamin Netanyahu'nun administrasiyası bölgeni ve bütün dünyanı felakete sürüklemeye çalışır. Amerika Birleşmiş Ştatların prezidenti Donald Trump İsrailin İrana hücumlarını mükemmel adlandırıb. Bununla belə Ağ Evin rəhbəri qeyd edib ki, hələ görüləcək iş çoxdur. Növbəti süjetimizdə bölgədəki son vəziyyəti əks etdirən görüntüləri təqdim edəcəyik. İranın müxtəlif şəhərlərinə, o cümlədən Təbriz, İsfahan və Şiraz ətrafına endirilmiş hava hücumları, ordunun verdiyi itkilər və insanların yaşadığı çətin anlar hamısını video reportajımızdadır. Gəlin birlikdə baxaq. Təbriz 24 saat ərzində 3-cü dəfədir ki, İsrail tərəfindən hücuma məruz qalır. Gördüyünüz kadrlar Təbriz hava limanındandır. Təkcə Tehrana edilən hücum nəticəsində ən azı 78 sakin həlak olub, 329 nəfər yaralanıb. Ən azı 20 yüksək rütbəli İranlı komandirin həlak olduğu bildirilir. Məlumatlar var ki, İsrail ordusu İrana zərbələr endirərkən birbaşa İran ərazisindən buraxılan partlayıcılarla təchiz edilmiş pilotsuz uçuş aparatlarından istifadə edib. İsrailin Mossad kəşfiyyatı İrana qarşı hərbi əməliyyat başlamazdan xeyli əvvəl Tehran yaxınlığında gizli baza yarataraq orada kamikadze dronlar yerləşdirməyi bacarıb. İsrail hərbi hava qüvvələri Tehrana, İsfahana, Təbrizə və İranın digər böyük şəhərlərinə zərbələr endirib. Hədəf İran Silahlı Qüvvələrinin və İslam İnqilabı Keşikçiləri Korpusunun rəhbərliyi, eləcə də nüvə proqramı üzərində işləyən alimlər olub. Həmçinin İslam Respublikasının çoxsaylı ruhani liderlərinin yaşadığı Qum şəhərinə də zərbələr endirilib. Zərbələrdən sonra Netanyahu hücumun lazım olduğu qədər davam edəcəyini bəyan edib. O, həmçinin İsrail xalqına müraciət edərək İranın cavab tədbirləri görəcəyi və İsrail sakinlərinin uzun müddət sığınacaqlarda qalmağa məcbur ola biləcəyi barədə xəbərdarlıq edib. Netanyahu ABŞ prezidenti Donald Trump'a sarsılmaz mövqeyinə görə təşəkkür etməyi də unutmayıb. İsrail Müdafiə Ordusu daha əvvəl bunun əməliyyatın yalnız ilk mərhələsi olduğunu bəyan etmişdi. İrana zərbələr indirildikdən sonra İsrail mümkün raket cavabı təhlükəsi ilə əlaqədar toplaşmaq, təlimlər və təhsil tədbirləri keçirməyi qadağan edib. Daxili Cəbhə Komandanlığının sözçüsü yaxın saatlarda ölkənin şərqdən əhəmiyyətli hücuma məruz qala biləcəyi barədə xəbərdarlıq edib. Bunlar ölkənin istənilən nöqtəsinə çata bilən ağır raketlər ola bilər. İran International İsrailin hücumları zamanı Tehranda yerləşən əsas nüvə obyektinə ziyan dəydiyi barədə məlumat yayıb. İran Dövlət Televiziyası qatı tüstü kadrlarını nümayiş etdirərək obyektə bir neçə zərbə indirildiyini bildirib. Dəymiş ziyanın miqyası hələlik məlum deyil. Ümumilikdə əməliyyata 200-dən çox hərbi təyyarə cəlb edilib. Zərbələr 5 dalğa şəklində həyata keçirilib. Tehran hava limanı bağlıdır. İndi isə diqqətimizi İran-İsrail qarşıdurmasının regional təsirləyinə yönəldik. Xüsusilə Azərbaycan ərazisinin bu münaqişədə potensial platform kimi roluna baxacağıq. Xatırlatmaq yerinə düşər ki, cəmi 20 gün əvvəl Azərbaycan Respublikasının Müdafiə naziri Zakir Hasanov rəsmi səfərlə İsraildə olub və Yerusəlimdə İsrailli həmkarları ilə görüşlər keçirib. Həmin günlərdə İran mediasında, xüsusilə Səbbaha bağlı mənbələrdə yayılan məlumatlara görə
Zakir Hasanovun səfəri İran əleyhinə mümkün əməliyyatlarla bağlı xüsusi təlimat almaq məqsədi daşıyıb. Gəlin bu mövzuda hazırladığımız reportajı izləyək. İran və İsrail arasında köhnə münaqişənin gərginləşməsi oyandığını Aslan əməliyyatı zamanı İrandan cavab olaraq kamikadze dron sürüsü və 200 qırıcı təyyarə ilə həyata keçirildiyi kimi yalnız Tel-Aviv və Tehran arasında məhdudlaşmır. Beynəlxalq təhlilçilər artıq Azərbaycanın bu münaqişəyə mümkün müdaxiləsini həm logistik, həm də hava bazası rolunda İsrail üçün istifadə oluna biləcəyini müzakirə etməyə başlayıblar. Bəzi məlumatlara görə İrana qarşı həyata keçirilən hava zərbələrindən bəzilərinin birbaşa Azərbaycandan, xüsusilə Füzuli hava məkanından həyata keçirilməsi mümkündür. Bu kontekstdə diqqətə layiqdir ki, Mossadın sabiq direktoru Dani Yatom 2023-cü il müsahibəsində bildirib ki, əgər İran və İsrail arasında müharibə baş verərsə, Azərbaycan İsrail üçün ciddi logistika təminatı mənbəyi olacaq. Azərbaycan hava limanları ilə Tehran arasında məsafə qısa olduğu üçün bu bizə həmin hücumların həyata keçirilməsində strateji üstünlük qazandıracaq. Belə qiymətləndirmələr göstərir ki, Azərbaycanın platsdarm rolunda çıxışı sadəcə siyasi arqument deyil, faktiki mümkün ssenaridir və bölgədə yeni hərbi siyasi vəziyyət formalaşır. Eyni zamanda İrandakı azərbaycanlılar şəbəkələrdə fəal səslənərək ana Azərbaycan ilə birlik üçün tarixi imkandan söz açırlar. Bəzi analitiklər xəbərdarlıq edirlər ki, bu Azərbaycanın İrandakı bəzi layihələri həyata keçirməsi üçün münbit zəmin yaratmağa yönəlib. Burada Pakistandan Azərbaycan tərəfindən son zamanlarda alınan 40 hərbi qırıcı təyyarəni də xatırlamaq lazımdır. Onların yalnız Ermənistan məsələsi ilə bağlı olması çətindir. Daha çox ehtimal olunur ki, Bakı mümkün qarşıdurmalara bir neçə cəbhə həddi ilə hazırlaşır. Bu inkişaflar göstərir ki, Cənubi Qafqaz yaxın şərqidə genişlənən müharibənin növbəti hərbi siyasi cəbhəsinə çevrilə bilər və proseslər idarədən çıxdığı halda nəticələr bölgənin bütün ölkələri üçün faciəvi ola bilər. Rusiya Federasiyasının Erməni İttifaqının prezidenti Ara Abramyan Rusiya və Ermənistanın xarici işlər nazirliyinə müraciət edib. O, İran üzərində hava mekanının bağlanması səbəbilə Bakıya məcburi eniş edən təyyarələrdəki Erməni əsili sərnişlərinin təhlükəsizliyinin təmin olunmasını istəyib. Müraciətdə qeyd olunur ki, iyunun 13-də şəhər saatlarında 10-dan çox beynəlxalq reys, o cümlədən Moskva, Minsk və Qazandan Dubaya uçan təyyarələr məcburi şəkildə Bakıya enib. Bu reyslərdə Erməni əsilli Rusiya vətəndaşları da olub. Ara Abramyan bildirir ki, keçmişdə baş vermiş hadisələri nəzərə alaraq bu insanların hüquqlarının qorunması üçün Rusiya və Ermənistan rəsmiləri nəzarət və müdaxilə etmədilər. İndi isə keçək yerli Azərbaycanla bağlı mövzulara. Azərbaycan ərazilərində təbiət abidələrinə və meşə sahələrinə qarşı ciddi zərər vurulub. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimovun sözlərinə görə aparılan monitorinqlər nəticəsində 250 min hektardan çox meşə sahəsinin güya məhv edildiyi müəyyən olunub. Lakin bu kimi məlumatların səsləndirilməsi fonunda adətən sükutla keçilən bir başqa reallıq da var. 2023-cü ilin payızınızda Dağlıq Qarabağ erməni əhalisinin zorla köçürülməsi, kilsələrin dağıdılması, Qəbiristanlıqların təhqir olunması kimi hallar. Bu faktlar müxtəlif beynəlxalq mənbələrdə sənədləşdirilib. Bütün bunlar haqqında danışmaq əvəzinə bəzi dairələr yeni də sübuta yetirilmiş və siyasi məqsədlərlə yönədilmiş ittihamları önə çəkməyə üstünlük verirlər. Azərbaycanda ordu generalı və bəzi yüksək vəzifəli hərbi şəxslər üçün yaş həddi ləğv edilib. Qanun dəyişiklikliyinə əsasən yalnız silahlı qüvvələrdə deyil, digər aidiyyət dövlət qurumlarında da prezident tərəfindən vəzifəyə təyin olunan rəhbərlər və müavinləri üçün son yaş həddi artıq qüvvədə olmayacaq. Bu dəyişikliklə general rütbəli şəxslərin və müəyyən hərbi rəhbərlərinin xidmətdə qalmasının qarşısında yaşla bağlı məhdudiyyət qalmır. Bəzi müşahidəçilərin fikrincə bu addım təsadüfi deyil. Çox güman ki, ölkədə hərbi sahədə təcrübəli kadr çatışmazlığı var və İlham Əliyev yaşlı lakin təcrübəli generalların vəzifədə saxlanmasını bununla təmin etməyə çalışır. Gəlin baxış bucağını Ermənistana çevirək və görək orada nə baş verir. Yerevanda İran-İsrail qarşıdurması ilə bağlı hansı fikirlər səslənilir və baş nazir Nikol Paşinyan Praqada nə deyib?
Ermenistan Başnazir Nikol Paşinyan İranla İsrail arasında gerginliğin fonunda açıklama verip, o bildirip, biz narahatlığımız ifade edir ve İsrail'in İran'a karşı son hareketlerinin qətiyyətlə pisləyirik. Bu adımlar bölgedeki onsuz da kövrek sabitliği şüphe altına alır. Resmi Yerevan'ın mübövgeye tesadüfi değil İran'da baş veren hadiseler birbaşa olarak Ermenistan'ın milli təhlükəsizliği ve regional sabitliğine tesir gösterir. Son günler İsrail medyasında yayılan bazı yazılarda qeyd olunur ki, bu vəziyyət tarixi fürsət ola bilər İranın şimalında yaşayan Azərbaycanlılar üçün. Bildirilir ki, onlar nəhayət ana Azərbaycanla birləşəyə bilərlər. Bu kontekstdə Azərbaycanda iqtidar yönlü bazı medya ve tebliğatçılar tərəfindən də erken saatlardan beri sevincli ve coşkulu açıklamalar yayılır. Bütün bunlar onu gösterir ki, bölgede hərbi ve siyasi gerginlik artmakta devam edir ve bazı qüvvələr bu vəziyyətdən ideoloji ve geopolitik mənfəət çıxarmağa çalışırlar. Ermənistan Respublikasının Xarici İşlər Nazirliyi X mikroblogunda dərc olunan yazıda İsrailin İrana hücumuna pisləyib. İrana qarşı bir tərəf hücum derin narahatlıq doğurur. Bu, danışıqların növbəti raundundan əvvəldir, eləcə də regional sabitliyi və dünya sülhünü təhlükə altına qoyur. Biz bu cür hərəkətləri pisləyir və hərbi əməliyyatları dərhal dayandırmağa və beynəlxalq hüquqa riayət etməyə çağırırıq. Bu arada Paşinyan bildirib ki, Ermənistan Rusiya qoşunlarını bu ölkədə tərk etməyəcək. Ermənistan Rusiya qoşunların ölkəyə mövcudluğuna son qoymaq niyyətində deyil. Dedim ki, parlamentimiz bu yaxınlarda Avropa İttifaqı üzvlüyü başlanması ilə bağlı qanun qəbul edib. İndi bizim Avropa İttifaqı ilə çox sıx əməkdaşlığımız var, amma digər tərəfdən bizim Rusiya ilə münasibətləri pozmaq vəzifəmiz yoxdur. Bu bizim strategiyamızdır, Ermənistan baş naziri bildirib. Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Fransanın Marşel şəhərində keçirilən Aralıq Dənizi Raisinə konfransında bildirib ki, Ermənistan Fransiyayla strateji münasibətlərə malikdir və Avropa İttifaqı ilə əlaqələrin daha da dərinləşdirir. Həmçinin Ermənistanın Hindistanla da strateji əlaqələri mövcuddur və bu münasibətlər davamlı şəkildə gücləndirilir. Mirzoyan vurğulayıb ki, Ermənistan Cənubi Qafqazda Avropa ilə Hindistan arasında yerləşir və bu strateji mövqedən faydalanmaq istəyir. Türkiyə ilə münasibətlərin normallaşdırılması Ermənistanın xarici işlər siyasətinin prioritetlərdən biridir. Bu barədə Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan deyib. O bildirib ki, münasibətlərin normallaşdırılması və sərhədin açılması üzərində işlər davam edir. Bu ideal nəticə olmasa da müəyyən irəliləyişlər müşahidə olunur, deyə Qriqoryan əlavə edib. Bu kontekstdə xatırladaq ki, Ermənistanın baş naziri Nikol Paşinyan yaxın günlərdə Türkiyəyə səfər edəcək. Orada Prezident Recep Tayyip Erdoğan'la görüşərək Ermənistan-Türkiyə münasibətlərini müzakirə edəcək. Biz regiondaki vəziyyəti izləməyə davam edəcəyik və sizə yalnız dəqiq və faktlarla əsaslanan məlumatları çatdıracağıq. Sizi biz YouTube, Telegram, Instagram, X, Facebook, Spotify'da tapa bilərsiniz və ya bizi reopen.media saytımızda izləyə bilərsiniz. Bugünlük bu qədər və görüşənədək.